Əslində sizi də təbrik edirəm, çünki hər şey elə ictimai televiziyadan başlayıb 10 il əvvəl, biraz çox. Məhz bu studiyada, bu pavilyonda ilk dəfə gəlmişik biz bu ilk həftələrdə. İlk dəfə biz gəlmişik bura, rəqib kimi. Hə, amma çıxdıq artıq dost kimi. Azərbaycan Dram Teatrından çıxdıq artıq. Həqiqətən çox inanılmaz hisslərdir, inanılmaz gecə idi o, həmin o gecə. Amma biz bu gecə üçün 3 ay ərzində çox çalışmışdıq. Biz Kiyevdə qalırdıq 3 ay ərzində. Biz səhər saat 8-dən 9-dan, axşam saat 6-ya, 7-yə qədər məşqlər eləyirdik. Bu məşqlərin içində həm vokal, həm rəqs, həm cütlü rəqsi, həm modern rəqslər, həm ingilis dili, həm səhnə mədəniyyəti və s. Jurnalistlərə necə intervyu verməyə lazımdır? Tam hazırlamaq. Hər şey tam. Yəni, ax press olsa, sarı press olsa necə cavablar vermək lazımdır? Necə suallardan qaçmaq lazımdır? Və ən əsası odur ki, bizdə... Bütün bunları 3 ay ərzində öyrəndim. Bəli, və ən əsası odur ki, bizdə də orada böyük bir pavilyon var idi və pavilyonun içində eyni səhnəni qurublar bizim üçün ki, və biz bir müddət sonra artıq gözü bağlı bu səhnədə gəzə bilərdik. Yəni, əgər işıq sönsəydi, biz bu səhnədən aşağı düşməlidik. Əzbər bilirdik axtımlarımızı. Və çox insanlar bilmirlər ki, elementar biz bilirdik ki, hansı səhnədə hansı kameraya baxmalıyıq. Hər bir səhnədə bilirdik kimi göstərəcəklər, yəni hər bir səhnədə. Və bilirsiniz, bu oranın miqyasları çox böyükdür və mən çox şadam ki, bizdə hər il ora gedən insanlar, gənclərimiz var, hansılar ki, bu miqyasları nə vaxtsa biz çox olacaq da və bu miqyasları artıq bura sığacaq. Bizim tələbkarlığımız da başqa olacaq və yəni, həqiqətən, böyük bir təcrübədir. Nigar, mən çox üzr istəyirəm. Bəyək mandrajdan söhbət getdi, tərcümə etmirəm, üzr istəyirəm dırnaq arasında izləyicilərimizin qabağında, amma ki, anlaşılsın deyə. O mandrajdan qurtulmağı da 3 aya öyrədə bilirlərmi? Mən Samirə Əfəndənin nümunəsində də soruşuram bunu. Bundan bağlı bizimlə psixolog işləmişdi əslində. Bizim öz şəxsi psixologumuz var idi. Əlbəttə ki, onunla da işləyir. Səhniyə alışıb. Bəli, alışıb səhniyə. Axı, biz necə deyirlər, sıroyduq. Yəni, nə səhnə bilirdik, nə bir şey. Sən evdən birdən-birə böyük bir... Hə, o belə, iki uşaqla balacaqla mən gəldim milli seçimə. Əslində, Eldar da məktəbi təzə bitirmişdi. O qədər də qoca deyilsən, ürəyim. Mən çox qoca idim, hə, oradan. Hə. Və əlbəttə ki, bizim üçün, yəni çox, mən qorxurdum. Əslində, yadımdadır birinci dəfə milli seçimə gələndə bura. Deməli, yəni mən titriyirdim, mən qorxurdum milli seçimdə. Oxuyanda mən düşünürdüm, ay Allah, mən seçməyəcəklə. Seçsələrdir, mən necə oxuyacaqım? Amma 3 ayın ərzində, yəni bu... İlk işə başlayanda biz hətta atelin eyni dəhlizində qalırdıq da biz. Amma bir-birimizi görmürdük, bir-birimizlə danışmırdıq. Sadəcə məşqə danışırdıq. Salam, sağ ol, salam, sağ ol. Və ancaq klipdən, klip çəkilişlərindən sonra artıq açıldıq, bir-birimizə alışdıq. Bir-birimizi tanıdıq. Bəli, bir-birimizi tanıdıq. Başladıq alışmağa bir-birimizə. Sonra Maltaya getdik. Maltada birdən baxıram, onu da biraz mənə oxşardı xasiyyəti də. Dostlar, şanslarımızı necə dəyərləndirərdiniz? Şanslarımızı necə dəyərləndirirsiniz? Şanslarımızı çox istəyirik. Mən bilirəm ki, əminəm ki, insanların çoxsu bilmir ki, doğrudan da çox çətindir bu iş. Hamı düşünür ki, gəliblər, baxıblar konsertə, ə, keçdi, yəni bu Xasandır, gəldin, çıxdın səhnəyə, oxudun, getdin. Amma əslində, əminəm ki, qız indi çox həyəcanlıdır. Nə qədər desələr də ki, xoşbəxt və zət, o həyəcanını keçirdi. Və çox istərdik, inşallah. Yəni, deyə bilərəm ki, birinci polufinal, necə deyilər? Yarım final. Birinci yarım final əslində bir neçə mağnı, çox güclü mağnı var idi. İkinci yarım final zəif idi əslində. Və mən düşünürəm ki, əslində şanslar yaxşıdır.